Dünən İranın 4 nəfər diplomatı casusluq fəaliyyətinə görə arzu olunmaz şəxs elan edilib. Hesab edirəm ki, qalan əməkdaşları da rədd olub getməlidir və o səfirlik adlanan casus intriqa yuvası bağlanmalıdır. Unikal xəbər verir ki, bunu Milli Məclisin bugün keçirilən iclasında Parlamentin Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev edib. Komitə sədri bildirib ki, İranın xüsusi xidmət orqanları ilə əməkdaşlığa cəlb olunan terrorçuların və təxribatçıların qısa müddət ərzində aşkarlanıb tutulması Azərbaycanın hüquq mühafizə orqanlarının yüksək peşəkarlığının göstəricisidir. Hesab edirəm ki, terrorçu təxribatçı qrup və şəbəkə daha geniş şəkildə üzə çıxarılmalı, maliyyələşdirmə mənbələri, bütün əlaqələri, müxtəlif özəl və dövlət qurumlarına sızıntıları aşkarlanmalı və təhlükəsiz vəziyyətə gətirilməlidir. Dini inancılı insanlarımızın radikallaşdırılmasına aparan bütün yollar bağlanmalıdır. İran siyasiləri anlamalıdır ki, demokratik, hüquqi, suveren Azərbaycan dövlətini təhdid etmək Fars Molla rejiminin nə başı, nə də əmmaməsi üçündür. Sitatın sonu.